Paytaxt ərazisində narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsinə qarşı polis əməkdaşları tərəfindən profilaktik tədbirlər davam etdirilir. Oktyabrın 19-da keçirilən növbəti tədbirlərlə narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı 51 fakt aşkar edilib. İctimai yerlərdə narkotik maddələrin təsiri altında olan 82 nəfər saxlanılıb. Narkotik vasitələrin qrup halında qəbul edildiyi daha 5 məkan müəyyən olunub. Polis bölməsinə gedəndən sonra məni narkoloji testə dəvət elədilər. Getdim, narkotestdən həqiqətən də mənim nəyə çəkdiyim çıxdı. Qanunsuz dövriyyədən 5 kilogram narkotik vasitə və psixotrop maddə çıxarılıb. Bundan əlavə, saxlanılan şəxslərdən 1 ədəd Kalaşnikov avtomatı, 4 ədəd patron və patron darağı aşkar olunaraq götürülüb. Aşkarlanan faktlarla bağlı əməliyyat axtarış, əməliyyat istintaq tədbirləri davam etdirilir.